Əziz dostlar, bu gün şəhərimizin tarixində çox əlamətdar və unudulmaz bir gündür. Bu gün Bakıda, Bakının mərkəzində, şəhərimizin gözəl güşəsində böyük şəxsiyyət Azərbaycan xalqının böyük oğlu Koroğlunun abidəsinin açılışına biz toplaşmışıq. Bu gözəl hadisə münasibəti ilə sizi və bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Koroğlu obrazı vətənpərvərlik, igidlik, mərdlik, şücaət obrazıdır. 2009-cu ildə Bakıda Koroğlu abidəsinin ucaldılması haqqında mən müvafiq sərəncam imzalamışam və bizim istedadlı heykəltaraşımız Tokay Məmmədov gözəl və əzəmətli əsər yaratmışdır. Hörmətli xanımlar və cənablar, bugün açılış mərasimində müəllif kimi hamıya təşəkkürümü bildirmək istəyirəm. Ən böyük minnətdarlığım sizədir, hörmətli prezident. Bakının günü-gündən gözəlləşməsi hamımız görürük və sevinirik. İnanıram ki, Koroğlunun heykəli şəhərimizə yaraşıq veriləcək. Sizin böyük işlərinizə bir əlavə olacaq. Çox sağ olun. Thank you.
Nə olsun ki, şəhərin çox yerindən boylanan heykəllərin canı cismi yoxdur. Əslində onların hamısı canlıdır. Hər biri dil açıb danışır. Hətta onlar üçün darıxıram. Onların hərəsinə ayrı-ayrılıqda baş çəkməsəm, heç cürə özümdə rahatlıq tapa bilmirəm. İndiyəcən yaratdıqlarımın ilk sehirçisi olmuş əziz və unudulmaz bir insana. Axırıncı əsərimi görmək, bu sevinci mənimlə bölüşmək qismət deyilmiş. Bu səssizliyin ortasında ürəyimdən keçənlər yəqin ki, ömür gün yoldaşıma əyandır. Fərqi yox. Onsuz da həyat boyu tuncdan, daşdan, bürüşdən dökülən sükutun özü ilə danışmağa çoxdan öyrəşmişəm.